Heç bilmirdim nə edirdim. Tək məqsədim var idi. Uşaqlarımı qoruyub həmin vəhşilərin əlindən xilas edim. Uşaqlarımı qoruya bilmədim. Xocalı bizim cənnətimiz idi. Meşədə qatırdıq. Həmin gün bəyaz qar qırmızı rəngə dönürdü. O atəş səsi eşidilməsəydi, mən əskər olacaqdım. Sonuncu gülləm bitənə kimi vuruşurdum, aləmi qoruyurdum. Sonuncu gülləm bitdi, aləm meşəyə qaçdı. Mən isə qanımı Xocalıya verdim. Mənim adımı sevildi. Mən 4 yaşım olacaqdı. Birdən atəş səsi eşidildi və mənim qorxuyan salan səsləri artıq eşitmədim. Darıxma qızım, biraz səbr elə gələcəm evə. Sən niyə oradasın? Gözəl qızım, bax günlərin bir günü gözəl bir ölkənin kiçik bir şəhərində sənin kimi kiçik bir qız yaşayırmış. Həmin balaca qızın buludları fərqli şeylərə bənzətməkdən xoşu gəlirdi. Həmin gün qız buludları dovşana və ata bənzətdi. Sonra buludu öz içindəki sülh simvoluna, yəni bəyaz göyərçinə bənzətdi. Qara buludlar gəlib həmin göyərçin buludun üzərini örtdü. Qız qorxmağa başladı. Çünki qorxulu səslər eşitməyə başladı. Gördü ki, tank şəhərə doğru gəlir. Balaca qız nə edəcəyini bilmir. Tank atəş açmağa başlayır. Bir də görür ki, hər yer alovlar içərisindədir. Qızın orada atası və anası yaşayırdı. Və qız onları fikirləşərək yerindəcə donub qalır. Bunu fürsət bilən düşmənlər qızı əhatəyə alırlar. Qızın çarəsizliyinə gülməyə başlayırlar. Sonra atəş səsi eşidilir. Qız yerə uzanır, amma düşmənlər heyrətlənirlər. Ata, qız ölür. Qızım, dedim axı, düşmənlər heyrətlənir. Qız göyərçinə çevrilir. Bunu görən düşmənlər əsəbləşib ilana çevrilirlər. Göyərçin yuxarı doğru uçur və canını ilanlardan qurtarır. İlanların əllərindəki silah bula çevrilir. Göyərçin yuxarıdan onları izləyir və orada qalaraq mənim və dostlarımın yolunu gözləyir. Başa düşdüm ata. Gözləyəcəm səni ata. Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canımdan artıq istəyən ellərdən küsərəm, səndən küsmərəm. Gözlərim misal axan çaylardan, kirpiyin oxlardan, qaşın yaylardan, qarşımıza gələn uzun aylardan, illərdən küsərəm, səndən küsmərəm. El içində bizə derlər sayadlı, dərlan ovçusuyam. Ruhum qanadlı, İlham pərisinin açdığı dadlı dillərdən küsərəm, səndən küsmərəm.
Təhsil gələcəyimizin təməlidir. Hər bir uşaq cinsiyyətindən asılı olmayaraq bərabər hüquqlu təhsil almalıdır. Mən bugün oxuyuramsa, bu o demək deyil ki, hər bir qız təhsil ala bilir. Bugün hələ də ölkəmizdə və ya dünyanın başqa yerlərində təhsil ala bilməyən qızlar var. Qızlar da digər uşaqlar kimi məktəbə, universitetə getməli, təhsil almalıdırlar. Bizi dəstəkləyin. Təhsil cəmiyyətimizin ən mühüm investisiyalarından biridir. Biz hamını maarifləndirmək üçün əlimizdən gələni etməliyik. Qızlar da maarifləndirilməlidir. Çünki təhsil bizə arzularımızı həyata keçirməyə və öz ayaqlarımız üzərində dayanmağa kömək edir. Təhsil bir ölkənin gələcəyini formalaşdırır. Təhsildə bərabərlik yoxdursa, gələcəyimiz də yoxdur. Mən qız sinif yoldaşlarımın təhsil almaqları üçün imkanlar yaradılmağını istəyirəm. Niyə onlar bəzən məktəbə gəlirdilər, bəzən isə gəlmirlər? Niyə qız sinif yoldaşlarımın valideynləri qızlarını məktəbə qoymurlar? Qız olduqları üçünmü? Təhsildə də bərabər deyilikmi?